Akademik məqalələrdə bir cümlə var ki, çox maraqlı bir cümlədir. Qeyd edir ki, xroniki xəstəlikdən əziyyət çəkən insanlar əgər özünə nəzarət mexanizmini həyata keçirirlərsə, məsələn, misal olaraq şəkər xəstəliyini deyək, insulinin vurur, dərmanın atır, pəhriz saxlayır, daha çox idmana, yürüyüşlərə diqqət eləyir, əsəb, stres, qorxudan uzaqdır, şəkərin miqdarı normadadır. Hətta orada qeyd edir ki, xroniki xəstəlikdən əziyyət çəkən insanlar 100 il, 120 il də yaşaya bilərlər. Xroniki xəstəlikdən əziyyət çəkməyən insanlara nisbətən daha uzun ömürlü və daha sağlam olurlar. Biz burada demirik ki, xroniki xəstəlikdən əziyyət çəkibsə, ömrünün axırına qədər bu xroniki xəstəlik davam edəcək. Ona görə biz onu statistik olaraq dəyərləndirə bilmərik. İndividual yanaşmadan. Çünki maddi asılılığı o qədər şaxəli, o qədər ağır bir prosesdir ki. Yəni, burada faiz dərəcəsi ilə biz yanaşsaq, müəyyən bir formada yanılmış olardı. Çox dəyişənlər var. Əlbəttə, yəni şəxsin artıq qeyd elədiyim kimi burada sosial faktorlar, şəxsiyyətin öz xüsusiyyətləri var, şəxsiyyətin tipi, hansı formada müalicəni qəbul eləyir və s. kimi məsələlər ön plandadır.